أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. الحمد لله والصلاة والسلام على رسول الله. Hemşirsetten istifade ederek istiyor ki bazı hatırlamalar eder. Bu dünyada her bir insanın gayesi, hedefi kimliğinden asılı olmayarak istiyor Müslüman, değil Müslüman, yaxşı veya da pis bu dünyada hoşbaxt olmak istiyor. Herkesin arzusu o hoşbaxtlığa çatmaktır. Ama insanların hoşbaxtlığa çatmak için tuttuğu yollar müxtəlifdir. Kimisi deyir ki, hoşbaxtçilik vəzifələrdir. Eğer vəzifəm olsa, hoşbaxt olaram. Başka birisi ise deyir ki, xoşbəxtlik mal dövlətdədir. Əgər zəngin olsam, xoşbəxt olaram. Və başqa birisi də deyir ki, xoşbəxtlik insanın yeyib içməsində, kef damaq içərisində olmasındadır. Amma mömin insan isə o xoşbəxtliyi Allaha iman gətirdikdən sonra salih əməllərdə axtarır. Məqsəd, hədəf eynidir, amma yollar isə fərqlidir. Amma bilməliyik ki, xoşbəxtçiliyin üzərinə aparan yol bir dənədir. Və o da tərəzi ilə, yəni Quranla bəlli olur ki, Qurandan və Quranda olanlardan möhkəm yapışmaqlardır. Çünki Allah Teala öz kitabında buyurur, وَمَنْ أَعْرَضَ عَنْ ذِكْرِ فَإِنَّ لَهُ مَعِيشَةً ضَنْكَ. Kim mənim zikrimdən uzaq olarsa, yəni Qurandan uzaq olarsa, onun güzaranı, yaşayışı sıxıntı içərisində olar. Yəni o insan istədiyini yesin, ən bahalı yeməkləri yesin və istədiyini geyinsin, dünyadakı ən bahalı paltarları geyinsin və qəsirlərdə yaşasın, xoşbəxt ola bilməz. Nə üçün biz bunu arxayın deyirik? Çünki bu Allahın vədidir. Allah Teala buyurur, وَمَنْ أَعْرَضَ عَنْ ذِكْرِ فَإِنَّ لَهُ مَعِيشَةً ضَنْكَ. Kim mənim zikrimdən, Quranların və Quranda olanlardan uzaq olarsa, oradakı əmirləri yerinə yetirməzsə və oradakı qadağalardan çəkinməzsə, o insanın yaşayışı, güzaranı sıxıntı içərisində olar. Amma bunun müqabilində isə Allah Teala buyurur, kim salih əməl edərsə, mən əmilə salihən, min zəkərin əv unfə, kişi və yaxud da qadın, və huvə mümin və Allaha iman gətirdiyi halda, فَلَنُحْيِيَنَّهُ حَيَاتًا طَيِّبًا. Biz ona xoş həyat verərik. Deməli, kim xoşbəxtliyi axtarırsa, ən birinci, ən əsas amil Allaha, Allah Teala'nın dediklərinə iman gətirməsi, inanması və bu imanın tələb etdiyi şəkildə salih əməllər etməsidir. Və bu ayədən alimlər fayda olaraq çıxarır ki, baxın, Allah Teala demədi ki, biz ona boğuluzu verərik. Biz ona mal dövlət verərik demədi. Və Allah Teala buyurdu ki, فَلَنُحْيِيَنَّهُ حَيَاتًا طَيِّبًا. Biz ona xoş həyat verərik. Yəni, bu da onu bildirir ki, iman gətirdikdən sonra, imanın tələb etdiyi şəkildə əməl etmək, insana hər bir halında xoş həyat,
huzur, sevinç, kalp rahatçılığını kazandırır. Yani o insan her bir halında hoşbəxtdir. Ona xəstəlik yüz verir, hoşbəxtdir. Xəstələnir, yenə hoşbəxtdir. Kasıblıq yüz verir, yenə hoşbəxtdir. Yəni gör nə qədər uca və böyük bir nemətdir ki, iman neməti insana hər bir halında ona səadət, qəlb rahatçılığını qazanır. Çünki xoşbəxtçilik deyiləndə əsas nəzərdə tutulan qəlb rahatçılığıdır. Qəlb huzurudur. Və qəlbə də rahatçılığı yerləşdirən, bizi yoxdan var edən Rəbbimizdir. O da nəyin sayəsində? İman və salih əməl. Deməli, bu insanda elə bir əsaslar, elə bir qaydalar vardır ki, ona üz verən hər bir halı düzgün qarşılayır. Allah Teala nemət verir, neməti şükürlə qarşılayır. O neməti Allaha mənsub edir. Və o neməti Allahın razı qaldığı yerə sərf edir. Asiliyə və Allaha hər açmağa yox, Allaha mütiniyə və Allahın razı qaldığı yerə sərf edir. Və müsibət gəldiyi zaman iman gətirən insan Allahın bölgüsünə, Allahın təqdirinə razı qalır. Və bilir ki, hər bir insan Allahın mülküdür və Allah Teala öz mülkündə istədiyini edir, kimdənsə nəsə soruşmur. Necə ki, Allah Teala buyurur, لا يسأل عما يفعل وهم يسألون. Allah Teala etdiyinə görə sorğu-sual olunmaz. İnsanlar da etdiyi əməllərinə görə sorğu-sual olunanlar. Demək, iman gətirən insan Allahın gölgüsünə, təqdirinə razı qalır, təslim olur və ona görə də Allah Teala o insanın qəlbinə rahatçılıq yerləşdirir. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, İnna Allah ilə əhəbbə qovmən ibtələhum. Allah Teala bir qövmü sevərsə onları imtihana çəkər. Onlara müsibət göndərər. Fəmən radiyə fələhu rida. Kim o müsibətdə, çətinlikdə, ağır anlarla razı qalarsa Allahın gölgüsünə, təqdirinə, ona Allahın razılığı vardır. Və mən səxdə fələhu suq və kim qəzəblənərsə ona Allahın qəzəbi vardır. Amma iman gətirməyən insan və yaxud da doğru, düzgün şəkildə iman gətirməyən insan Allah Teala ona nemət verdiyi zaman təkəbbürlü gedir. Və deyir ki, mən bu nemətləri öz elmimə görə, öz təcrübəmə görə, öz bacarığıma görə, ağlıma görə əldə eləmişəm. O neməti Allaha mənsub eləmir. Amma yenə də haqq ola bilmir. Yenə o insanda bir qorxu var. O nemətin itmə qorxusu var. O nemət oğurlana bilər, yana bilər. Müsibət gəldiyi zaman isə yenə o iman gətirməyən və yaxud da doğru iman gətirməyən insan başın divara çırpır, saçın yolur, vay şifən qoparır, etiraz edir. Yəni bu insan bu hərəkətləri ilə müsibəti geri qaytara bilmir. İkincisi, əsəbi xəstəliyə tutulur. Və üçüncü, böyük savablar əldə edəcəkdir, onları itirir. Və dördüncü isə Allahın qəzəbini qazanır. Necə ki, bayaq hədisdə keçdi. Və mən səxdə fələhusud və kim qəzəblənərsə, ona Allahın qəzəbi vardır. Kim müsibət zamanı etiraz edərsə, onu düzgün qarşılamazsa, ona Allahın qəzəbi vardır. Və buna görə alimlərdən biri, İbn Qayyim rahimehullah buyurur ki, xoşbəxtçiliyin ünvanı düşdür. Səadətin ünvanı düşdür. Onlardan birincisi, İzə un'imə aleyhi şəkər, nimət verildiyi zaman şükr edər. Və izə bütülyə sabar, və müsibət gəldiyi zaman səbr edər. Və izə əznəbə istəğfar, və günah etdikdən sonra dərhal tövbə edər, istiğfar edər. Kim bu halları düzgün qarşılayarsa, o insan
xoşbəxtçiliyi, saadəti əldə edənlərdən olar. Çünki insan ya nimət içərisində və yaxud sıxıntıda, müsibətdə və yaxud da günahdadır. Əgər niməti şükürlə qarşılayarsa və müsibəti səbirlə və günahdan sonra da dərhal istiğfar və tövbə edərsə, o insan onda olan naqisliklərlə yanaşı, saadəti, qəlb rahatçılığını, xoşbəxtçiliyi, yəni əldə edənlərdən olar. Çünki bir insanın üzərinə, hər birimizin üzərinə düşən nədir? Qulluğu yerinə yetirmək. Hər bir halda Allaha qul olmaqdır. Yəni, insan afiyət qullarından olmalı deyildir. Yəni, bəzi insanlar işləri yaxşı gəlcəndə Allaha qulluq edir və çətinliyə düşdüyü zaman tərk edir, üstündədir, asri edir və insanlar da müxtəlifdir. Allah Teala öz kitabında buyurur: وَمِنَ النَّاسِ مَنْ يَعْبُدُ اللَّهَ عَلَى حَرْفٍ İnsanlardan elələri vardır ki, Allaha bir tərəf üzərində, şək üzərində ibadət edərlər. فَاِنْ أَصَابَهُ خَيْرٌ اطْمَأَنَّ بِهِ Ona xeyir yüz verdiği zaman onunla təskinlik, rahatlıq tapar. Deyər ki, bu din yaxşı dindir ki, mənim işlərim yaxşı gətirir və dinə əməl edər. Hətta təfsirdə gəlir ki, xurma ağacları yaxşı bar verdiği zaman və digər işləri yaxşı gətirdiyi zaman əməl edər. وَاِنْ أَصَابَتْهُ فِتْنَةٌ اِنْقَلَبَ عَلَى وَجْهِ Ona bir müsibət üz verdiği zaman üz döndərər. Asili gedər. Allah Teala nə buyurur? خَسِرَ الدُّنْيَا وَالْآخِرَ O insan dünyasını və ahirətini uduzmuşdur. Ziyana uğramışdır. ذَلِكَ هُوَ الْخُسْرَانُ الْمُب۪ينَ Və əsl xüsran da, ziyana uğramaq da elə budur. İnsan həm dünyasını itirməsi və həmçinin ahirətini itirməsi. Və həmçinin insanlardan elələri vardır ki, yəni bu insan kim oldu? İşləri yaxşı gətirəndir. Rahatlıq da Allah'ı tanıdı, amma çətinlikdə tanımadı. Amma elə insanlar da var əksinə, çətinlikdə Allah'ı tanıyır, amma rahatçılıq gələn kimi tərk edir. Nebək Allah qarə buyurur وَاِذَا مَسَّلْ اِنْسَانَ الظُّرُ دَعَانَ لِجَنْبِهِ اَوْقَاعِدًا اَوْقَاعِمًا İnsana bir çətinlik yüz verdiği zaman, müsibət, bəla, xəstəlik yüz verdiği zaman o bizi çağırar. Uzandığı halda, oturduğu halda, ayaq üstü olduğu halda, bütün hallarında çağırar, yalvarar فَلَمَّا كَشَفْنَا عَنْهُ ذُرَّهُ مَرَّكَ اَلَّنْ يَدْعُنَا اِلَى ذُرٍ مَسَّلْ Nə vaxt ki, biz ondan çətinliyi qaldırar, yəni o insan elə hərəkət edər ki, elə bil ki, bizi çağıran, bizə yalvaran o deyildir. Yəni bu insanlar qul sayılmır. Əgər qul sayılmırsa, o insanlar Allahın yardımına, dəstəyinə, köməyinə layiq görülən kimsələrdən sayılmır. Çünki Allah Teala öz kitabında buyurur ki, Əleyhissallahu bikafin abdə Məgər Allah Teala öz quluna kifayət deyilmi, öz bəndəsinə? Bəli, Allah Teala bəndəsinə kifayətdir. Amma kimdir o bəndə, kimdir o qul? O insandır ki, ixtiyari şəkildə hər iki halda Allaha qulluq edir. İxtiyari şəkildə. Məcburiyyətdən yox, öz seçimiylə həm çətinliklərdə ibadət edir, və həmçinin yaxşı anlarda, firavanlıqda da Allaha ibadət edir. İbn-i Qayyim Rahimullah buyurur ki, Allah Teala'nın quluna olan yardımı qulun qulluğundan, qulun ibadətindən asılıdır. Əgər qulluq tam şəkildə olarsa, ibadət tam şəkildə olarsa, Allah Teala'nın quluna olan yardımı tam olur, tam şəkildə olur. Əgər insan onu azaldarsa, yardım da azalır. Əgər heç bir qulluq olmazsa, ibadət olmazsa, onda heç bir yardım da olmur. Ona görə bilməliyik ki, insan həm dünyasını qazandıran, həmçinin ahirətini qazandıran ən böyük amil itaətdir. Yəni qulluqdur. Və insanın ucalması qulluğuna görədir. Nə qədər insan Rəbbinin qarşısında zəlil olursa, əmrinə boyun əyirsə, bir o qədər də insan ucalır.
Yok, eğer insan dua etmirse, Allah'a yalvarırsa, emirlerine boyun eğmirse, o insanın zelim olmasına getirip çıkardı ve hem de o insan tekebbürlü insan sayılır.